Səhər durunca əlimdə fırça. Sildim dişimi, bildim işimi. İnanmırsan bax, dişim ağappaq, üstüm tərtəmiz. Bax, beləyik biz. Gəldi bahar, əridi qar. Sel qaynaşdı, çaylar daşdı. Güldü düzən, yaşıl çəmən. Göyçək, göyçək, açdı çiçək. Qara bax qara, gör necə yağır. Çıxsam bayıra, məni də çağır. Qalın geyinək, həyətə eynək. Qartopu oynayaq. Saqqalı ağ, saçı ağ. Əlində zorba çumaq. Gəldi qocalmış baba. Şaxta baba, qış baba. Ağzım, burnum bulaşıb. Ay mənim çiçək qızım. Sabunla yu üzünü. Ol yenə göyçək qızım. Bu sabun çox acıdır. Lap yandırır gözümü. Şirin sabun al mənə. Hər gün yuyum üzümü. Canım gözüm ana. Şirin sözüm ana. Çiçək gətirmişəm mən bayramına. Ay nənəm, can nənəm, ey mehriban nənəm. Hamı deyir ki mən sənin hədiyyənəm. Cücələrim birər-birər. Soyu görür, yaxın gəlir. İçər, gedər cücələrim. Doyub, qaçar cücələrim. Cücələrim lümək-lümək. Qanadları gödək-gödək. Yem axtarar, tapar yemək. Yeyər, içər cücələrim. Doyub, qaçar cücələrim. Pişiyim, ah pişiyim, tükü parlak pişiyim. Miyo miyo edirsən, yavaş yavaş gedirsən. Siçanlar səndən qaçar, qorxudan uzaqlaşar. Miyo miyo edirsən, yavaş yavaş gedirsən. Ala bula boz keçi, ayquşa buynuz keçi. Yalqız gəzib dolanma, dağa, daşa dırmanma. Bir qurd çıxsa qarşına, sən nə edərsən ona? Çoban açınca gözün, qalar iki buynuzun. Çox mehribandır anam. Mən də sözə baxanam. Gəlirəm, gəl deyəndə, getmə desə, getmirəm. Bunu hamı bilir ki, anamı incitmirəm. Çəksə də hər qayğımı, o əsla çəkməyir qəm. Axı heç vaxt, heç zaman anamı incitmirəm. Bağçamızda bax, hər cür meyvə var. Şabalıd, fındıq, alma, heyva, nar. Vaxtı gələndə dərib yeyirəm. Onu əkənə sağ ol deyirəm.
Pərdələri yellədib külək evə soxuldu. Qapı örtülən kimi qorxusundan yox oldu. Gəl ayaz günləri, ilin əziz günləri, dağda ərit qarları, bağda ərit qarları, çaylar daşıb sel olsun, taxıllar tel-tel olsun, ağaclar açsın çiçək, yarpağı ləçək-ləçək. Səməni, ay səməni, evimizə gətirmisən, göy çəməni, ay səməni. Mən deyirəm, arıdır. Xanım deyir, alıdır. Mən deyirəm, rı, r. Xanım deyir, l. Alı insandır, insan. Arı da bal qayıran. Mən deyirəm, arıdır. Xanım deyir, alıdır. Komacıq. Meşənin dərinliklərində bir balaca daxma var idi. Yaxınlıqdan sıçan keçirdi. O daxmanın yanında dayanıb soruşdu. Ci, daxmada kimsə var? Səs gəlmədi. Sıçan daxmaya girib orada yaşamağa başladı. Yaxınlıqdan qurbağa keçirdi. Qurr, daxmada kimsə var. Ci, mənəm, qaçağan sıçan. Qurr, olar mən də səninlə yaşayım. Buyur keç. Yaxınlıqdan dovşan keçirdi. Daxmada kimsə var? Ci, mən sıçan. Qurr, mən qurbağa. Mən isə kəpgöz dovşan. Olar mən də sizinlə yaşayım. Gəl keç. Sıçan, qurbağa və dovşan daxmada birlikdə yaşadılar. Yaxınlıqdan tülkü keçirdi. Daxmada kimsə var? Ci, mən sıçan. Qurbağa. Mən kəpgöz dovşan. Mən isə şəlaquyruq tülkü. Olar mən də sizinlə yaşayım. Gəl. Yaxınlıqdan canavar keçirdi. Canavar daxmanın yanında dayanıb soruşdu. Daxmada kimsə var? Ci, mən sıçan. Qurbağa. Kəpgöz dovşan və şəlaquyruq tülkü. Mən isə bozqulaq canavar. Olar mən də sizinlə yaşayım. Gəl. Yaxınlıqdan ayı keçirdi. Daxmada kimsə var? Ci, mən sıçan. Qurbağa. Kəpgöz dovşan. Şəlaquyruq tülkü. Boz canavar. Mən isə ayı, ballı dayı. Olar
mən də sizinlə daxmada yaşayım. Buyur keç. Ayı nə qədər çalışdısa, daxmaya girə bilmədi. Yaxşısı budur, mən çardaqda yaşayım. Ayı daxmanın damına çıxdı və daxma ayının ağırlığına dözməyib uçuldu. Heyvanlar daxmadan bayıra çıxdılar. Növbəti gün onlar daha iri daxma tikdilər və hamısı orada mehriban yaşadılar. Bununla da nağılımız bitdi. Gözəl balalarım, indi isə sizə turp nağılını danışacağam. Biri vardı, biri yoxdu. Baba turp əkdi. Turp böyüdü, lap yekə oldu. Baba turpu torpaqdan çıxarmağa getdi. Çəkdi, çıxarda bilmədi. Baba köməyə nənəni çağırdı. Nənə babadan tutdu. Baba turpdan tutdu. Çəkdilər, çıxarda bilmədilər. Nənə nəvəni çağırdı. Nəvə nənədən tutdu. Nənə babadan tutdu. Baba turpdan tutdu. Çəkdilər, çıxarda bilmədilər. Nəvə iti çağırdı. İt nəvədən tutdu. Nəvə nənədən tutdu. Nənə babadan tutdu. Baba turpdan tutdu. Çəkdilər, çıxarda bilmədilər. İt pişiyi çağırdı. Məstan pişik itdən tutdu. İt nəvədən tutdu. Nəvə nənədən tutdu. Nənə babadan tutdu. Baba isə turpdan tutdu. Çəkdilər, yenə də çıxarda bilmədilər. Pişik köməyə sıçanı çağırdı. Sıçan pişikdən tutdu. Pişik itdən tutdu. İt nəvədən tutdu. Nəvə nənədən, nənə isə babadan tutdu. Baba turpdan tutdu. Çəkdilər, turpu çıxartdılar. Afərin onlara. Əziz balalarım, indi isə sizin üçün Uşinskinin söhbət hekayəsini danışacağam. Diqqətlə dinləyin. Dovşan meşədə gəzirdi. Kolun dibindən bir xışıltı eşitdi. Tez qulaqlarını şəklədi. Demə, bu kirpi imiş. Dovşan kirpinin yanına gəldi. Kirpi qardaş, xoş gördük, deyib kirpiyə yaxınlaşdı. Kirpinin tikanlarına toxunan kimi geri çəkildi. Oy, sənə heç yaxın düşmək olmur. Nə pis paltarın var. Doğru deyirsən, dovşan qardaş, doğru deyirsən. Ancaq məni canavarın, iti dişlərindən qoruyan budur. Bu tikanlar olmazsa məni didərlər. Sən bu yumşaq dərinlə necə qoruna bilirsən? Məni dərim yox. Bax, bu ayaqlarım qoruyur. Qaçmağım olmasa məni sağ qoyarlarmı? Nazik ayaqlarım sağ olsun. Uşinski, xoruz və toyuqlar. Xoruz həyətdə gəzir.
Təpəsində pipi al-əlvan, çənəsində saqqalı qıpqırmızı qan. Xoruzun dimdiyi bənzər çəngələ, xoruzun quyruğu bir şələ. Tükləri naxış-naxış, hər mahmızı bir qarış. Xoruz dırnaqları ilə yeri eşələyir. Ay bəzəkli toyuqlar, topa bircəkli toyuqlar, alaca bulaca toyuqlar, ağca qaraca toyuqlar. Tez olun, qanadı gödək, quyruğu lümək cücələri də gətirin, gəlin. Mən sizə çoxlu dən yığmışam. Toyuqlar cücələri də yığıb gəldilər. Qaqqıldaşdılar, qaqqıldaşdılar, dən üstündə bir-biri ilə dalaşdılar. Xoruzun davadalaşdan, səsküydən, savaşdan xoşu gəlməz. O haman saat hamını barışdırdı. Birinin kəkilinə bir dimdik vurdu. Birinin bilçəyindən bir çimdik aldı. Dəni özü yedi. Sonra qanadlandı, barının üstünə hoppandı. Yerini sahmanladı. Bərkdən banladı. Kukkuluku! Kukkuluku! Xoruz və it, Rus xalq nağılı. Biri var idi, biri yox idi. Bir qoca ilə bir qarı var idi. Bunların bir iti, bir də xoruzu var idi. Bir dəfə it xoruza dedi: Xoruz qardaş, gəl meşəyə gəzməyə gedək. Xoruz razı oldu. Bunlar bir-birinə qoşulub meşəyə getdilər. Biraz gəzdilər, axşam oldu. Xoruz bir ağacın budağında, it isə koğuşunda yatdı. Səhər dan yeri elə yenicə qızarmağa başlamışdı ki, xoruz banladı. Kukkuluku! Kukkuluku! Tülkü xoruzun sesini eşitcək ağacın altına gəlib dedi: Xoruz qardaş, gəl gedək mənə qonaq ol. Xoruz cavab verdi: Yaxşı, tülkülərlə gedərəm. Ancaq mənim yoldaşım da var. Odur, o koğuşda yatıb. Qoy dursun, bir yerdə gedək. Tülkü başını koğuşa salanda it ham edib onun xirtdəyindən yapışdı. Göydən üç alma düşdü. Biri nağıl danışanın, biri nağılı dinləyənin, biri isə xoruzla itin. Gözəl balalarım, indi isə sizin üçün ayı və bal arısı nağılını söyləyəcəyəm. Diqqətlə dinləyin. Ayı qış yuxusundan təzəcə ayılmışdı. O bərk acımışdı. Özünə o vaxt arırdı. Meşədə ağacın koğuşunda bal axdığını görüb ağzı sulandı. Yaxşı tapmışam, dedi. Bu şirin baldan yeyib qarnımı dolduraram. Ayının ağzı ağacın koğuşuna dəyən kimi arılar xəbər tutdular. Onlar ayını o qədər sancdılar ki, ayı dözə bilmədi. Qaçıb tez özünü suya saldı. İndi isə uşaqlar, mən sizə 4 kəpənək nağılını danışacağam. Bağçada 4 kəpənək uçurdu. Kəpənəklərin biri ağ, biri sarı, biri qırmızı, biri də qara idi.
Bir quş ağaca qondu. O kəpənəkləri tutub yemək istədi. Ağ kəpənək tez ağ çiçəyin üstünə qondu. Qırmızı kəpənək qızıl gülün üstünə qondu. Sarı kəpənək sarı çiçəyin üstünə qondu. Qara kəpənək isə torpağa qondu. Quş o tərəfə, bu tərəfə baxdı, ancaq kəpənəkləri görmədi. O bağçadan uçub getdi. Göydən üç alma düşdü. Biri nağılı diqqətlə dinləyənlərin, yəni siz gözəl uşaqların. Biri nağılı söyləyənin. Biri isə bəs kimin? Biri də gəl quşun olsun. Axı quş kəpənəkləri yeyə bilmədi, ac qaldı.